Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ötən gün may ayı üzrə ünvanlı dövlət sosial yardımlarının da ödənişi həyata keçirilib. Nazirlikdən pravda.az verilən xəbərə görə, sosial yardım üzrə vəsaitlər həmin yardımı alan ailələri təmsil edən şəxslərin hesablarına götürülüb. Beləliklə, karantin dövründə pensiya, müavinat, təqaüd və kompensasiyalar kimi ünvanlı dövlət sosial yardımlarının da vaxtından daha tez ödənilməsi təmin edilib. Hazırda 83 min ailə və ya 350 min ailə üzvü ünvanlı sosial yardım alır və hər ailəyə ayda orta hesabla 224 manat ünvanlı sosial yardım pulu ödənilir.